Çin Xalq Respublikasının sədri Xi Jinping Çin Xalq Azadlıq Ordusunun raket qoşunları briqadasını ziyaret edərkən hərbiçiləri müharibəyə hazırlığı gücləndirməyə çağırıb. Çin liderinin çıxışı CCTV telekanalının efirində yayımlanıb. Xi Jinping deyib ki, hərbiçilər müharibəyə hazırlığı hər tərəfli gücləndirməli və qoşunların etibarlı döyüş hazırlığını təmin etməlidirlər. O həmçinin qeyd edib ki, Çin əskərləri öz strateji çəkindirmə və döyüş imkanlarını gücləndirməlidirlər. Çin Xalq Respublikasının sədri müvafiq bəyanatla Çin hərbiçilərinin Tayvan yaxınlığında geniş miqyaslı təlimlər keçirməsindən bir neçə gün sonra çıxış edib.